Hacızadə Natiman Vaqif qızı. Mən istəyirəm ki, mənim səsimi prezident eşitsin. İki yazırlar ki, 200 min işçi yeri açıblar. 300 min işçi yeri açıb. Biri mən sahibkar olmuşam. Məni bax bu sosial məcbur edib ki, anamı, bacımı, qardaşımı, atamı, hamısını sosial ödəyicisi kimi, işçi kimi qeydə alım. Heç bir iş yerləri açmayıb. Mənim kimi sahibkarların üstünə düşüblər, işçi yeri açdırıblar. Mən hamısına kart almışam. Onunla getdim sosial ödəyicisi kimi vergiyə apardım. Pensiyaya apardım 2030 qəpik artırdı. Amma məndən zamanında 7-8 şirvan alırdılar. 10-15 manat pul alırdılar. İndi bu insanın evi yanıbdır. 3 uşağı qaçqın kimi, qaçqın komu Sovet müəllimə zəng eləmişəm ki, Xocalı qaçqınıdır. Xocalıdan şikayət var. Belə Xocalı var ki, sən ona Xocalı şikayət edirsən. Yaxşı, Xocalı yoxdursa, sən niyə o maaşı alırsan? Mənim ölkəm ola bilər işğal altındadır. Amma ki, mənimdir, müvəqqəti yoxdur. Sənin kimi Sovet müəllim, orada oturmağa heç kəsin haqqı yoxdur ki, heç kəsin haqqı yoxdur ki, desin Xocalı yoxdur, onun pulunu alsın, maaşını alsın desin. Sənin kimisi məmur oturmamalıdır hakimiyyətdə, oturmamalıdır. Cənab prezident, eşidin məni, ola bilər ki, bayaqdan bura girir çəkilişdən, çəkmirlər məni. Mən ancaq sizə sözümü belə deyə bilərəm. Eşidin siz məni, eşidin. Mən sizə sözümü deyim ki, rahat olun. Bilim sizə çatdı, eləmədiniz. Mən başqa bir tədbir görürüm. Amma bunlar qoymur mənim sizə çata. Üç uşaq anasının ikisi ölümcül hastadır və qeydiyyatdadılar. Buna sosial deyir, get internetlə, internet bunun kağızlarını gedib balasına baxa bilmir. 10 il bundan qabaq ki, nömrəsi deyir sənin adınadır. Sosial vermirlər buna. Sosial vermirlər qardaş buna. 2 ildir sosial ala bilmirim. Hər dəfə elektron postdan gedirik, xərc çəkirik, göndəririk. 5 dənə. Ərizənin zamanı bitir, yenidən gedib ərizə çıxartdırırıq. Yenə göndəririk. Hansı əsasına vermirlər? Kompüter yani ne demektir? İmtina verilir. Bilmirik kompüter ne demektir. Kompüter öyle kurulub ki, deyir ki senin evinde kommunal 80 manat ödənilir. Kardeş sen o 80 manatı bilirsen bu necə götürür ödüyür. Qonşudan 20 manat götürür, oradan 20 manat götürür, buradan ödüyür. Sonra onu xırda xırda ödüyür ki, yayı çıxartsın ki uşaq ölməsin. Sen kompüter ürəy və daş bağlamısan, kompüterdür sənin ürəy. Bu ananın pulu yox deyə balasına yemək alsın, dərman pulu alsın. Sen necə deyirsən ki kompüterə getdi? Babək müəllim deyilən, oturmuşsan burada, mən deyirsən ki internet, mənim üstümə qışqırmaz. Sənin üstü və mən bir avasitə qışqırmalım. Çünki sən onun üçün maaş alsan. Sənin evində gəlib mən demirəm ki, mənə maaş ver. Demirəm mənə sosial ver. Mənim hökumətimin ayırdığı pulu ver buna. Mənim hökumətimin qazancından buna ver. Bunun haqqıdır. Mən səndən özüm üçün gəzmək pulu istəmirəm, yemək pulu istəmirəm. Yetimin haqqını ver. Oturma orada. Əgər sən bu səsi işitmək istəmirsənsə, düş oradan. Səndən yaxşıları, qeyrətlilər otursun, götürsün, bu da versin pul. Ürəksizlər oturmasın, ürəklilər otursun. Cənab prezident, eşit bunun səsini. Bu, mənim anamın evi yanıb. Mənim anama kömək eləyin. Mehriban xanım, anasız, balalar qalıb çöldə. Sizin də övladınız var. O fonddan mənim anama dairim, buna dairim. Xahiş edirəm, mənim başqa yolum yoxdur. Daha betər neyliyim, çıxım özümü atım. Hara gedim? Mən bu ölkənin vətəndaşıyam.